Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Dövlət İmtihan Mərkəzi Naxçıvan Ali Məclisinin keçmiş sədri Vasif Talıbovun oğlu Seymur Talıbovun və müğənni Röya Ayxanın qeyri-qanuni universitetə qəbul olunmaları ilə bağlı yayılan məsələlərə münasibət bildirib. Oxu24.com-un məlumatına görə qurumun mətbuat katibi Xanlar Xanlarzadə Oxu Azı açıqlamasında bildirib ki, qəbul qaydalarına əsasən tam 11 illik orta təhsili başa vurmaq haqqında dövlət nümunəli sənəd atistat almış şəxslər ali təhsil müəssisələrinə qəbul olmaq hüquqlarına malikdirlər. Qurumdan Röya Ayxan ilə bağlı məsələ cavablandırılmayıb. Əlavə olaraq bildirək ki, Röya Ayxan 2004-cü ildə Bakı Dövlət Universitetinin beynəlxalq hüquq ixtisasına qəbul olub. Xatırladıq ki, Seymur Talıbov Naxçıvan Dövlət Universitetinin proyektoru vəzifəsində çalışıb. Eyni zamanda Naxçıvan Muxtar Respublikası Ali Məclisinin deputatıdır. Vasif Talıbov istifa verdikdən sonra Seymur Talıbov da proyektor vəzifəsini itirib.